Şirvanda 8 yaşlı qız dünyasını dəyişib. Şirvan sakini Minar Məmmədova vəziyyəti ağırlaşdığından Şirvan şəhər mərkəzi xəstəxanasına aparılıb. Həkimlər az yaşlının xəstəxanaya ölü vəziyyətdə daxil olduğunu bildiriblər. Az yaşlının ölüm səbəbi aparılan tibbi ekspertizanın nəticələrinə əsasən məlum olacaq. Faktla bağlı araşdırma aparılır. Narahatçılığı olub, temperatur, halsızlıq, iştahın olmaması və bu şikayətlərlə valideynlər özləri, tanıdıqları hansısa deməli, artıq təqaüddə olan bir həkimin müayinəsini və müalicəsini götürüblər. Uşağın nə analizlərinin, nə həkim müayinələrinin heç bir Şirvan şəhər mərkəzi xəstəxanasının şöbələrində, nə də Uşaq Poliklinikası Birləşmiş Uşaq Xəstəxanası tərəfində heç bir şöbəyə müraciət olunmuyor.